Kürdəmirdə yol hərəkəti qaydalarını pozan sürücülər cəzalandırılıblar. Spirtli içki içərək həm özlərinin, həm də başqalarının həyatını təhlükə altına ataraq avtomobil idarə edənlərin cəzaları isə daha ağır olub. Kürdəmir rayonunda qaydaları pozan sürücülərə qarşı reyd keçirildi. Blank 0% alkoholun miqdarı 152. Bu da nə deməkdir? 3.4 promilli sizdən spirtli içki aşkar olunur. Yol hərəkəti qaydalarını pozan sürücülər saxlanılaraq barələrində inzibati tədbirlər görüldü. İri tutumlu marşrut avtobuslarını idarə edən sürücülərin tibbi müayinədən keçib keçməmələri də yoxlanıldı. Sürücülərin əksəriyyəti müxtəlif bəhanələr gətirərək cərimələrdən yayınmağa cəhd etsələr də bu baş tutmadı. Reyd zamanı tərəfimizdən saxlanılıb, sürücünün ağzına spirtli içki gəldiyi üçün müayinədən keçirilib, sürücünün spirtli içki qəbul etməsi aşkar olundu və tərəfimizdən də inzibati protokol tərtib olunur. Reyd zamanı 60-a yaxın inzibati protokol tərtib olunub. Həmin protokolların içərisində sərxoş vəziyyətdə nəqliyyat vasitəsini idarə edən, sürücülü hüquq olmadan nəqliyyat vasitəsini idarə edən, əks istiqamətli hərəkət zolağına çıxmaqla ötmə, manevr etmə qaydalarını pozan sürücülər və nəqliyyat vasitələrinin konstruksiyasına dəyişiklik edən sürücülər tərəfimizdən saxlanılıb. Həmin sürücülərdə inzibati müvafiq maddələrlə inzibati protokollar tərtib olunub. Reydlərin bu ayın sonuna dək mütəmadi olaraq keçirilməsi planlaşdırılır. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.